balam, Allahdan hər bir evə ruzu bərəkət arz edirəm. Mən bugün bananlı kokteyl hazırlayıram. Onun üçün mənə lazımdır süd, bal, qaymaq, qatıq və banan. Əvvəlcə bananlarımızı doğruyuruq. Bananlarımızı doğruyuruq. Kokteyl üçün götürdüyümüz bananlar yetişmiş olmalıdır. Bananları əzdikdən sonra üzərinə südü əlavə edirik. İndi isə bir qaşıq bal əlavə edirik. Bir qaşıq qaymaq əlavə edirik. Bir dolu qaşıq da qatıq. Sonra blenderdə yaxşı əzirik. Kokteyllərimiz hazırdır, nuş olsun.